vahşi deyir, rədd olun çıxın gedin. Gedin Ağdam. Sizə burada yer yox. Belə açıq deyirəm. Bax deyə, gördüyünüz sahələr boşdur. Bax deyə, o bas, bu yüzdə yer var. Deyir ki, bizə bundan müvəqqəti də Ağdam gedənə kimi yer verin. Deyir sizə heç. Belə 10 çot yox, 5 çot da var. Ağdam rayonu 4 yol 1 qəsəbəsi sakinləri Tərtər ərazisində olan obyektlərin sökülməsinə etiraz edirlər. Ağdam rayonuna çəkilən yolun üstündə olan bir neçə ticarət obyektinin sahibləri tikintiləri sökülməsi müqabilində kompensasiya tələb edirlər. İllərdir qazanc yerlərinin burada olduğunu deyən şikayətçilər Tərtər rayon icra hakimiyyətinin onları azad edilmiş ərazilərə qayıdana kimi istədikləri alternativ yer verilməsi istəklərini də rədd edildiyini deyirlər. Yol bir qəsəbəsi Ağdam rayonu. Əliyev Bulut Mahmudov. Probleminiz nə ilə bağlı? Problemim budur ki, qardaş, mən hardasa 2008-ci ildən obyekt tikmişəm. Burada o obyektin açığın deyim. Tərtər də gəlib pulunu alır, haqqını alır. Yol, kimlə? Yol da pulunu alır, yol idarəsini o vaxt edirəm. Hamısı pulunu alır. İndi bu gün gəlir ki, düzdür. Allah prezidentimizin canını sağ eləsin. Yol çəkdirir Ağdama. Bu gözəl işdir. Demirik pis işdir. Ancaq indi açıq deyim. 4 ailə oradan dolanır. Hal-hazırda. Hələ Ağdamda tikilib hazırlamalara başlamayıblar. Mən neçə yerdən sonra ora gedəcəm. Ona qədər ac qalır. Ona görə də heç olmasa bir vasayət mən o vaxt danışan o da dedim ki, prezidentimizdən xahiş edirəm. Bizə yardım əlini uzatsın. Heç olmasa bizə biraz pul verirsin ki, gedək qoyuna, quzuya verək, başımız sağlayaq Ağdama gedənək. Bu nədə dirəndi bəlkə sök, heç nədə verilmir. Dövlət tərəfindən yapıcı ayrılmayıbsın bu sökülən obyektlərdə. Valla, eşitdiyimiz, bildiyimizə görə deyil, dünya 4 milyon pul var. Deyiləm söz, ey mən nağdı bilmirəm. Ya mən yalan danışa bilmərəm. Burada hələ heç kim, nə boyun olmur, elə xəvvət-xəvvət. Elə iki bir iki falan kəs çəxin söktü, ulan kəs qozu kəsdi, qozu kəsə bilmirlər. Deyiləm 1000 maaş buna verirlər, 2000 maaş, 3000 maaş birinə verirlər. Xəlvəti, hamısı xəlvəti. Ona görə də, bax bu günlərdə mənim 101 kvadrat sahəmdir, obyektimiz. 51 dənə ağacım var, ona mənə əziyyətlər çəkmişəm. İndi Allah qoysa gedib çəkərsən, bir tona qədər bir üstündə üzüm də var. Mən buna elə belə əziyyət çəkməmişəm. İndi heç olmasa dövlət bir yardım əlimi uzatsın da bizim. Mən prezidentdən xahişim budur. Mən buradan, heç bir məmurdan, heç nə gözləmirəm. Çünki görməmişik bunu 30 ili. Elə sağ olsun prezidentimiz. Yenə Qarabağımızı azad elədi. Bu bizim fəxrimizdir. Amma bir gün də yenə elə yardım əlimi bizə uzatsın. Bəs Tərtər rayon icra başçısı məsələ ilə bağlı nə deyirsiniz? O vahşi deyir, rədd olun çıxın gedin. Gedin Ağdam. Sizə burada yer yox. Belə açıq deyirəm. Bax deyə, gördüyünüz sahələr boşdur. Bax deyə, o bas, bu yüzdə yer var. Deyir ki, bizə bundan müvəqqəti də Ağdam gedənə kimi yer verin. Deyir sizə heç. Belə 10 çot yox, 5 çot da var. Mənim nə işim var? Mənim evim, eşiyim buradadır. Mən nətər gedim ora, gedim, gəlim obyektçidən. Deməli, bəyəxil vətəndaşlar arasında Tali Ağdam rayonu icra hakimiyyətində Tali Ağdamın şəxsindən söhbət gedir ki, ola bulmaqlar. Bəs məsələ ilə bağlı nədir sizlə? Valla o, bunların burada yeri yoxdur ki, bizə burada yeri yoxdur. Bizim də yaşayış masdimiz deyib buradadır. Deyib buradan ayına bir kilometr olur. Qardaş, mən durum buradan gedim Ağdama, harada obyekt açım təzdən, nağarım, neyniyim. Mənim elə pulum da yoxdur. Bu dəqə bax, getsin yoxlasınlar, kreditim var. Mən nağarım, mən neyniyim. 5 dənə üzr istəyirəm, oğlum var. Onun heç biri dövlətdən bir qara qəpi maaş almır. Heç birinə də iş vermirlər. Bir dənə çayxanada onun mümduna yaşayırıq. Vəssalam. Bax, söhbət budur. Ne deyim? Mən Bərdəmov Yusuf Qarayoğlu. İkinci qrup əlil müharibə veteran, birinci Qarabağ müharibəsi veteranı. Bizim də dərdimiz, hamımızın dərdimiz birdir. Bizə dirənib təkin sökün bunları. Mən şəxsən, mən 9 baş ailəyəm. Dolanışımız da buradandır. Talib müəllim gəlib dirənib ki, sökün. Ağdamdan da bir dənə nümayəndə Talib müəllim. Sökün, bizə deyirlər ki, sökünə, incə mən çəkindirərəm. Sökün, burada yer. Kanal var, doldurduğunuz için verir size. Ama bizden kalmak sökülenlerin hepsini aparıp yığırlar.
Bizim için bize dediler kimi ver verirler, eşine de yerde vermeyin. Ben kalmışım böyle. Derdimiz için böyle ya, çara diye, için para çatırabilmeyiz. Erazi Terter rayon erazisi. Terter rayon erazisi. Ve Terter rayon zira başçısı, yani sizden görüşe gelip mi? Terter rayon zira başçısı, deyir ki, olun çıkın. Mavin ne? Başçı Terter nümayendeleri hamısı eyle bir şey değil. Yani açık aydın hele değiller, yoksa... Açık aydın değil. Sizin tələbiniz nədir? Nə istəyirsiniz? Tələbimiz odur ki, bizə köməklik eləsinlər. Nəsə bir şey desinlər. Mənim bu dəqiqə uşaqların qızıllarını aparıb lambarda qoyub pul götürmüşəm. Köməklik eləsinlər. Nəsə bir münasib yerdən bir yer versinlər, bizə yaxın olan yerdən. Dolanaq. Ailemize, yani belə deyir, sizin problemlerinize bakmıyorlar. Bakmıyorlar. Yalandan verdiler ama hiç ne yok.